Şəmkir rayonunda fəaliyyət göstərən Zəka Gənclərin İntellektual İnkişaf və Yaradıcılıq Mərkəzində Gəlin Ədəbiyyatımızı Yaşadaq adlı tədbir keçirdi. Tədbirdə mərkəzin fəal gəncləri və rayonun ümumi təhsil məktəblərinin istedadlı şagirdləri müxtəlif əsərləri səhnələşdiriblər. Nizami Gəncəvinin Xəmsəsindən 7 Gözəl, Mirzə Ələkbər Sabirin Sual-Cavab, Abdullah Şaiqin Danışan Kukla, Abdurrəhim bəy Haqverdiyevin Daşçı əsərlərinin əsasında qurulan səhnəciklər xüsusi ustalıqla nümayiş etdirilib. Tədbirdə Avropa xalqlarının milli rəqsləri də təqdim olunub, sonda ən çox bəyənilən səhnəciyin iştirakçıları mükafatlandırılıblar. Əsas məqsəd bizim Şəmkir gənclərini ədəbiyyatına inkişaf etmək, onların incəsənətə, ədəbiyyatda dünya görüşünü aşılamaq, onların qayəsini, səhnə yaradıcılığını üzə çıxartmaqdır. Əsasən bizim bu tədbirimizin adı Gəlin Ədəbiyyatımızı Yaşadaqdır. Ədəbiyyatımız deyəndə Azərbaycan ədəbiyyatının klassiklərinin səhnələri burada canlandırılacaqdır.